Salam, hər vaxtınız xeyir olsun. Mən Fes Akademinin İngilis dili müəllimi Aysiyə Çələbi. Bugün sizlərlə yenidən ödənişsiz videolarımıza davam edirik. Bugünkü videomuzda 11-ci sinif din toplusundan artikel mövzusunun izahına baxacağıq. Əgər ki bu mövzu ilə bağlı hər hansı bir probleminiz varsa, o zaman səhifəyə keçid edərək artikel mövzu izahına da baxa bilərsiniz. Başlayırıq birinci sualla. I like to watch films with happy ending. Deməli, biz bilirik ki, əgər ki nöqtələrdən sonra cəm isim gəlirsə, onun qabağında EN artiklı qoyulmasına ehtiyac yoxdur. Çünki cəm isimlə artıq EN artiklı işlənməməlidir. Ona görə S ilə Y variantını çıxacağıq. Sonra happy sözü də samitlə başladığına görə qabağında N artikellarda yazılmaz. Cavabımız olacaq D variantı. İkinci suala baxırıq. Biraz bunun şriftini böyüdək. İkinci suala baxırıq. İkinci sualda birincisi zerizdən sonra, həmçinin həv fiillərindən sonra Z artikli gəlmir. Ona görə B ilə Y-ni atacağıq. Sonra match sözü sayıla bilirsə, qabağında boş çoxluq olmaz. A variantını da götürmürük. Həmçinin futbol sözü samit səslə başladığına görə qarşısında N artiklı da olmaz. E artiklı. Biz bilirik ki, iki isim yanaşı gələndə biz ikincisinin təkliyinə, cəmliyinə, sayılan, sayılmayan olmasına baxırıq. Amma ki, EN artiklı gəlməsi birinci ismin sait və yaxud da samit səslə başlamasına görə dəyişir və yaxud da sifətin. Sonra üçüncü suala baxırıq. Burada museum sözü cəmdəsə qabağında E artiklı olmaz. Çünki E artiklının cəmsim işləmir. O cümlədən də zeri-seradan həv fiillərindən sonra Z artiklı da gəlmir. Bunu da çıxırıq. İngiltərədə ölkə adıdır. Ölkə adlarından bilirik ki, qarşısında United Kingdom, State, Republic, Federation sözləri olanda və yaxud istisna bir neçə ölkəmiz var ki, onlar olduqda qoya bilərik. Englandin isə bu istisnaların içərisində yoxdur. Bu bir, ikincisi ki, qarşısında o saydığım sözlər gəlməyib deyə boş çoxluq olacaq. Yəni C variantı. Dördüncü suala baxırıq. Most sözü əgər özündən sonra sifət gətiribsə, yəni sifətin üstünlüyüdürsə, qarşısına Z artiklı gəlib qoyulacaq. Ona görə bu variantları atırıq. Və in the class olacaq. Çünki yəni birincisi class sözü samitlə başlayıb qarşısında N artiklı olmaz. Ona görə elə qalır bizə A variantı. Beşinci sualda da eyni qayda. Most diligent. Diligent'in nə idi bu? Üstünlük dərəcəsi. Sifətin üstünlüyüdür deyə mən Z artiklını gətirib qoya biləcəm artıq. Ona görə Y-ni, S-ni, D-ni çıxıram. Office sözü sayıla bilirsə boş çoxluqla yazılmaz. A variantı. 6-ya baxırıq. Most özündən sonra isim gətirirsə, zərf gətirirsə artıq orada artikl olmaz. Ona görə deməli B variantını, C variantını çıxırıq. Most ümumiyyətcə E artiklında da yazılmır və qalacaq bizə Y variantı. İkinci tərəfdə də baxırıq ki, most sifətin üstünlük dərəcəsidir. Ona görə təbii ki, qarşısına gətirib Z artiklını qoymalıyıq. 7-ci suala baxırıq. Deməli, Judy is planning to have fiilindən sonra Z artiklı gəlməz, bunları çıxırıq. Sonra nice sözü samitlə başlayıb qabağında N artiklı gəlməz, bunu da çıxacağıq. Saturday nədir? Həftənin günləri. Həftənin günlərinin qabağında artikl gəlmir. Cavabımız olacaq A variantı. 8-də party sözü sayıla bilir, qabağında artikl yazılmalıdır. Interesting saytla başlayıb N artiklı yazacağıq. Həvdən sonra Z artiklı da gəlmir deyib A-nı çıxırıq. O cümlədən Sunday yenə həftənin günlərinin qabağında artikl gəlməz. Cavabımız olacaq D variantı. Tell the truth, tell a lie, bunlar nədir? İfadələrdir. İfadələr olduğuna görə də qabaqlarında biz ona uyğun olan artiklı mütləq yazmalıyıq. Yəni ki, bu belədir deyib, mən buna bu artiklı yazım, bu belə deyib, buna bu artiklı yazım, olmaz. Konkret ifadələrdə istifadə olunan nələr olur? Artikllar olur. Bu artikllarda mütləq şəkildə öyrənmək lazımdır ki, testləri eləyəndə səhviniz çıxmasın. Deməli, tell the truth olduğuna görə biz nə edəcəyik? Biz Z artiklı qoyacağıq bura. Tell a lie olduğuna görə də burada E artiklı qoyacağıq. Cavabımız D variantı. 10-cu sualda tallest nədir? Sifətin üstünlüyüdür. Qabağına Z artiklı qoyacağam. Word nədir? Tək varlıqdır. Qabağına Z artiklı qoyacağam. C variantı. Sonra keçid edirik 11-ci suala. 11-ci sualda da eyni qayda tallest yenə sifətin üstünlüyü Z artiklı, Worddə də yenə tək varlıqda Z artiklıdır. 12-də Egypt Misirdir. Ölkə adı da qabağında boş çoxluq olacaq. Bunları çıxırıq. Last year. Burada da keçən il mənasında. Last keçən mənasındadırsa özündən əvvəl artikl götürməyəcək. Ona görə Y. Sonra 13-də This is old castle. Castle is in Baku. Birincisi castle sözü sayıla bilib qabağında boş çoxluq qoymaram. Və mənə ilk dəfə təqdim edir ki, bu qədim bir qaladır. Hələ ona qədər məlumatım yoxdursa burada Z artiklında işi yoxdur.
Old da sahə ilə başlayır deyib e yox, an artikli qoymaq lazımdır. Sonra ikinci dəfə yenə castle-ın adını çəkirsə, artıq qabağında z olacaq. Çünki bizə bir dəfə təqdim elədi ki, qədim bir qaladır. Sonra yenə həmin o qaladan söhbət eləyirsə, onun adı artıq ikinci dəfə çəkilinə qarşısına z artikli gəlib qoyulmalıdır. Və yaxud da castle sözü sayıla bilir, boş çoxluqla işlənməz. 14-də places cəmdədirsə, qabağında en artikli olmaz. O cümlədən there is zeradan sonra z artikli gəlməz. Australiyada ölkə adıdır. Ölkənin də qabağında biz istisnamızda yoxdur. Lazımi sözlər gəlməyib qarşısına, deməli boş çoxluq olacaq. Sonra 15-də giraf sayıla bilən isimdir. Sayıla bilirsə qabağında artikl gəlməlidir. A-nı çıxırıq. Sonra zoo da sayıla bilir. Sayıla bilirsə qabağında artikl gəlməlidir. Bunu da çıxırıq. Və deyir ki, mən zooparkda zürafə görmüşəm, düzdürmü? Bu deməli elə belə zooparkdan söhbət getmir də. Dəqiq bilinir ki, hansı zooparkdan söhbət gedir. Ona görə təbii ki, qarşısına z artikli gəlib qoyacağam. Və deyir ki, mən zooparkda bir zürafə görmüşəm. Həmin zürafəni yox, bir zürafə görmüşəm. Elə Y variantı düzdür. 16-da sky sözü bildiyimiz kimi nədir? Tək varlıqda qabağına z artikli qoyulacaq. Və Eagle-da sahə ilə başlayıb qabağında en artikli. Deyirsiniz ki, o səmada bir qartal gördü. Sonra 17. 17-də first longest river in the continent. Deməli, burada baxmalıyıq nəyə? Birinci kontinent sözü sayıla bilir, boş çoxluqla yazıla bilməz. Sonra first longest-dəki dördüncü ən uzun çaydan söhbət gedir. Bu nədir? Sifətin üstünün dərəcəsi də var, sıra sayı da var. Təbii ki, burada qabağına z artikli qoyulacaq. Ona görə dağacağımızdır. Sonra 18-də first nədir? Sıra sayı, deməli qabağına z artikli lazımdır. Word-dəki tək varlıqda qarşısına z artikli qoyulmuş olacaq. 19-da idea sözü sayıla bilir. Sayıla bilirsə qabağında artikli qoyulacaq və good-dakı samitlə başladığına görə qarşısına artikli qoyacağım. It's a good idea deyəcəm. Z artiklinin burada işi yoxdur. It's a good idea. Bu yaxşı bir ideyadır. Nə? To buy a wedding present for Mary. Present-də sayıla bilir. Sayıla bilirsə qabağına boş çoxluqla yazmaram. Cavabım B. 20-də we visited nice village near sea. Deməli, baxmalıyıq ki, village də sayılır, sea də sayılır. Deməli, heç bir boş çoxluqla olmayacaq. Sonra deyirik ki, yox, biz dənizin yaxınlığındakı gözəl bir kəndə səfər etdik. Burada bir kənd mənasına deyib a nice village deyəcək, amma dəniz artıq burada bilinir hansı dənizdən söhbət gedir. Çünki deyirsən, dənizin yaxınlığındakı bir gözəl kəndə, yəni burada ümumi bir söhbət eləyə bilmərəm ki, mən a artikli gəlsin dursun. Longest sifətin üstünlüyüdür, qabağına z artikli gətirilib qoyulacaq. O cümlədən country-də sayıla bilir, boş çoxluqla yaza bilmərəm. Və deyir ki, bu ölkədəki ən uzun çaydır. Yəni burada artıq ümumi bilinir də ki, hansı ölkədən söhbət gedir. Mən bütöv, yəni belə qeyri-müəyyən bir ölkə olsa, mən nə bilim hansı uzun çaydan söhbət gedir. Çox güman ki, burada bilinir ki, hansı ölkədir. Ona görə də qabağına gətirib z artikli qoyulur. Sonra 22-də biz bilirik ki, coğrafi cəhətlər ismə ofla qoşulursa, qabağına z artikli gətirilib qoyulacaq. Sonra country-də sayıla bilir, boş çoxluqla işləyə bilməz və deyirsən ki, Milan ölkənin şimalındadır. Burada artıq Milandan söhbət edirsə, təbii ki, İtaliya ölkəsindən söhbət gedir. Ona görə bu da məlumdur, qabağına z gətirib qoyacağam. Sonra 23. Buranın soyadı cəmləmsi, deməli qabağına z artikli gələcək. Soyadlar cəmdə işlənirsə, z artiklinin işlənir. Flat də sayıla bilir deyib, mən onu boş çoxluqla yaza bilmərəm. A artikli yazacağam yanına. 24-də bax, burada dil sözü var. Deməli, burada İngilis, English sözü millət yox, dil mənasına gedib. Yəni, İngilis dili mənasına gedib. Bu sözlər də dil mənasına gedəndə yanında language sözü olmalı ki, mən artikli gətirib qoyum. Ona görə çıxırıq. Language də sayıla bilir, elə qabağında international görə ən artikli qoyulmağı düzdür. 25-də have-dən sonra z artikli gəlməz. Room da sayıla bilir, boş çoxluqla işlənməz. O cümlədən də biggest üstünlük dərəcədə qabağına z artikli yazacağıq. 26-da deməli, at the top of ifadədir, nəyəsə deməli üstündə. Ona görə z artikli qoyuruq bura. Page də sayıla bilir, boş çoxluqla işləməz, elə B variantı. Sonra 27, yenə at the bottom-da ifadədir. Z artikli olacaq burada. Road da sayıla bilir, boş çoxluqla olmaz, D variantı. 28-də baxırıq nəyə? When the children dug ground, they found various kinds of stones. Deməli, necə ki, bu word sözü z artiklinin işlənir, ground da z artiklinin işlənir, yer sözü.
Ona görə bura Z artiklı yazıq. Bunları çıxdıq. Stones da sahil cəmdədir və burada deyirsiniz ki, müxtəlif növ daşlar. Dəqiq söhbət getmir ki, hansı daşlardandır. Deyirsən ki, uşaqlar torpağı qazanda, yeri qazanda onlar müxtəlif növ daşlar tapdılar. Yəni burada dəqiq yoxdur deyə mən buradan Z artiklı qoya bilmərəm. Elə cavabım olacaq Y. 29-da best nədir? Sifətin üstünü qabağına Z artiklı yazırıq. Friend nədir? Sayıla bilən isim. Oğulda görə də qabağında gətirib N artiklı yazacağıq. 30-da first nədir? Sıra sayı. Qabağına Z artiklı qoyuruq. 13 nədir? Sıra sayı. Bunu da qabağına Z artiklı qoyuruq. Cavabımız olur Y. Sonra 31. The Tate Gallery contains unique collection of British paintings. Collection sözü sayıla bilir. Deməli, qabağında artikl işlənməlidir. Sonra baxaq, British paintings. Burada da elə bilə rəsmlərdən söhbət getmir də. Britaniyalıların rəsmlərindən, Britan rəsmlərindən söhbət gedir. Deməli, qabağına Z artiklı gətirib qoyacağıq. Sonra Unique-dəki saitlə başlamır, samitlə səslənir. Yəni, burada sait hərf olsa da biz bunun səslənməsinə baxıb gətiririk. Unique neyinir? Y samiti ilə tələffüz olunur. Deməli, qabağında E artiklı gətirib yazılmalıdır. 32-də teacher sayıla bilən isimli qabağında artikl olmalıdır. Children cəmdədir, qabağında E artiklı olmaz. Patience da sayılmayan isimli qabağında E artiklı gəlməz, Y variantı. 33-də yenə doctor sayıla bilir, qabağında E artiklı gəlməlidir. Patience cəmdədir, qabağında E artiklına ehtiyac yoxdur. Responsibility sayılmır, yenə qabağında artikla olmaz. Cavabımız A. 34. A group of'dur da bu, yəni partitiv, numerativ sözdür. Yəni burada a group of people. Bir grup insan. A group of people gathered outside the building. Building də sayıla bilir, boş çoxuna yazmaram. Elə A. 35-də a piece of'dur, bildiyimiz kimi bu ifadədir. Village də sayıla bilir, yenə boş çoxuna yazmaram. C variantı. 36-da waiter filled the glasses with water. Water sayılmır, qabağında artikl gəlməz. Waiter də əksinə sayıla bilən isimdə kişi ofisiant deməkdir. Deməli C. 37-də internet həmişə Z artiklına işlənən sözlərdəndir. Sonra old one. One burada deməli this new modem connects me to the internet faster than on old one. Deməli, burada modemdən söhbət gedir ki, bu yeni model internetə məni köhnəsindən daha sürətli qoşur da, köhnəsindən daha sürətli əlaqələndirir. Burada one bu modem ismini əvəz edən bir əvəzlikdir. Yəni sayıla bilir deyə mən də bunun qabağına nə etməliyəm? Artikl gətirib qoymalıyam da. Boş çoxluq olmaz axı buna. Deməli, cavabım olacaq C. 38-də it's possible to earn a college degree over the internet. Yəni internet sayıla, yəni internet həmişə Z artiklına işlənən sözdür. Qabağına ona görə yazmalıyıq Z. Və degree də sayıla bilir, qabağına E artikl gəlib qoyulması doğrudur. D variantı. 39-da at first sailor began to look for dry place. Baxın, sailor da sayılır, place də sayılır. Deməli, hər ikisində artikl olmalıdır. A-nı, B-ni, Y-ni çıxıram. Qalır mənə S ilə D var. Sailor da samitlə səslənir, samit səslə səslənir. Ona görə N olmaz. Deməli, cavabım olacaq C. 40-da at first Tim tried to find suitable place. Eyni ilə Tim də place sayıla bilir, hər ikisində artikl qoyulmalı. Tim yenə samitlə başladığına görə mən N artikl yazmaram, cavabım olacaq C. 41-də bir qez sifətin üstünlük dərəcəsi qabağına Z artiklı yazacağım. Yazdıq. Unemployed da sifətdir. Sifətdən sonra isim gəlməyibsə artikl bölməsi. Deməli, bu isimləşmiş sifətdir və qabağında bunda artikl həmişə yazılmalıdır. 42-də this is a useful piece of advice. It was given to me by a friend of mine. Deməli, a piece of bildiyimiz kimi ifadədir. Qabağında burada A artikl yazmalıyıq. A friend of mine'dır. Yəni, my friend bərabərdir a friend of mine. Bunlar hər ikisində ilə A artikl olacaq. Sonra 43-də idea sayıla bilir, boş çoxluğuna işlənməz. Sonra neighbor da sayıla bilir, boş çoxluğuna işlənməz. Useless də samitlə başlayıb N artiklı olmaz, A artiklı. 44-də as weather was fine, we made up our mind to have long walk in park. Deməli, baxın, weather sayılmır, qabağında A artiklı olmaz. Sonra park sayılır, qabağında boş çoxluq olmaz. Have-dən sonra da Z artiklı gəlməz, cavabımız olur Y. 45-də first nədir? Sıra sayı. Sıra sayısı qabağında Z artiklı gəlməlidir. Forest sayıla bilir, boş çoxluqla işlənməz. Elə B variantı.
Go for a walk ifadədir. Zaten burada E artikli olacaq. The first thing, ilk şey, birinci şey. Mənim etməli olduğum ilk şeydən söhbət gedir. In the forest. Bəli, tamamilə doğrudur. 46-da. I bought new shirt which matches jacket I bought last week. Bax, keçən həftə aldığımdan söhbət gedir. Keçən mənasında bu lastın qabağında heç nə gəlməyəcək. Jacket sayıla bilən isimdir. Boş çoxla işlənməz. Shirt da yenə sayıla bilən isimdir. Boş çoxla işlənməz. C variantı. 47. She showed me blues which she was going to wear at party next week. Deməli, next week gələn həftə deməkdir. Bunun qabağında deməli gələn həftədirsə qabağında artikl işləmir. İşləmirsə A-nan C-ni çıxırıq. Bircə dəqiqə. Aha. Sonra party də sayıla bilir, qabağında boş çoxluq olmaz. Blues da sayıla bilir, qabağında boş çoxluq olmaz. Elə B variantı. 48-də. Baxaq. We were in hurry to catch last bus. Deyirsən ki, biz sonuncu avtobusa çatmaq üçün tələsirdik. O sonuncu mənasındadır. Ona görə qabağına artıq Z artikli gəlib duracaq bunu. To be in a hurry də ifadədir. Sonra 49-a baxırıq. Kate has been talking to customer who has just came into shop. Deməli, burada customer da sayılır, shop da sayılır. Deməli, qabağında boş çoxluq olmaz. Bunlar çıxdıq, getdi. Sonra baxırıq ki, nəyə? Deməli, burada Kate deyir ki, mağazaya daxil olan müştəri ilə danışır da. Burada artıq elə bilə qeyri-müəyyən mağazadan söhbət gedə bilməz. Qabağına gətirib Z artikli qoyuruq. Bir də ki, burada elə bilə müştəridən söhbət getmir də, mağazaya indici daxil olandan söhbət gedir. Bunu da qabağına Z artikli gətirib qoysa daha düz olardı. Amma ki, indi variantımıza uyğun gəlir B variantı, ona görə götürürük. Çünki customer sayıla da bilir, qabağında E artikli də gələ bilər. Sadəcə o təyin budaq cümləsi var, ona görə Z artikli yazılsa daha düzgün olar. Daha sonra 50-ci sualda I wrote answer to letter immediately. Baxın, answer da sayılır, letter da sayılır. Boş çoxluq götürülə bilməz. Sonra answer side səsinə başlayırsa qabağında E artikli olmaz. Cavabımız C. 51-də deməli, you must write reply to letter at once. Yenə reply da sayılır, letter da sayılır. Boş çoxluqları götürə bilmərik. Reply da samitlə başlayır deyib cavabımız B. 52. Did you have good view of stage? View sayıla bilir, scenery sayılmır. Deməli, qabağında artikl gələcək. Həmçində have-dən sonra Z artikl gəlmir deyib A-dan B qalır bizə. Stage də sayıla bilir deyib boş çoxla işlənməz B. 53. Did film make good impression on you? Impression da sayılır, film də sayılır. Deməli, boş çoxluqlara götürmək olmaz. Cavabımız B. 54. At airport you must first go to ticket counter to check in. Və ticket counter da sayılır, airport da sayılır. Yenə biz bunların qabağına nə etməliyik? Boş çoxluq götürməliyik. Let's see. 55-də when plane lands you have to go to exit. Deməli, plane sayıla bilir, qabağına boş çoxluq işlənməz. O cümlədən də deməli, baxaq başqa nəyə? Deyirəm ki, təyyarə yenə enəndə sən çıxışa doğru getməlisən. Burada deməli ki, when the plane lands, you have to go to exit. Exit də saytdan başlayıb qabağında E artikli olmaz, boş çoxluq da olmaz, elə Y variantı. Sonra 56. Buna uyğun başqa cümlə var idi elə bil. Təkrar sualdır yəqin bu. A group of people olacaq yenə burada. Çünki a group of numerativ sözdür bildiyimiz kimi E artiklin işlənir. Building də sayıla bilir, qabağında Z artikli. 57-də they own large piece of land in country. Yenə a piece of ifadədir, qabağında E artikli olacaq. In the country. E artikli, Z artikli. 58-də I was listening to radio when I heard loud noise outside. Deməli, radio sözü TV-dən fərqlidir. Çünki məsələn biz TV-yə baxmağı watch TV deyirik, amma ki radio qulaq asmaq Z artikli olacaq. Ona görə bunları çıxırıq. Və noise sözü də səs mənasına sayılır. Burada deyir ki, mən çöldən belə yüksək bir səs eşidəndə radio qulaq asırdım. Sonra 59-da I was watching TV when I heard loud knock at door. Deməli, knock da sayılır, door da sayılır, boş çoxluqla olmaz. Ona görə deməli, A-nı, B-ni, C-ni çıxırıq. Knock da sayt, loud sözü saytla başlamır deyib ən artikldə olmaz, Y variantı. 60-da baxırıq ki, deməli, I know that old women give away all her money to charitable organization.
Deməli, woman da sayılır, organization da sayılır. Deməli, boş çoxluq olmaz. Sonra, old sözü saitlə başlayıb e artiklı olmaz. Charitable da saitlə başlayıb n artiklı olmaz. Y variantı. 61-də. Deməli, every child was given apple for lunch. Apple sözü deməli sayıla bilən isimli boş çoxla olmaz və saitlə başlayıb e artiklı olmaz. Deyirəm ki, hər uşağa bir alma verilməlidir. Həmin alma yox, bir alma. Yəni ümumi danışılır. Nə üçün? Lunch, qəriyyənin altı üçün. Biz də bilirik ki, lunch, breakfast, dinner, supper bu kimi öğün adlarının qabağında artikl işləmir. Yalnızca sifət gəlsə e artikl işlənə bilər. Ona görə cavabımız B. 62. I need little time to think about offer you made. Offer sayıla bilir, qabağında boş çoxluq olmaz. Həmçində saitlə başlayıb qabağında Z də n də olar. Və burada elə belə təklifdən söhbət getmir də, sənin etdiyin təklifdən söhbət gedir. Ona görə n artikli yox, z artikli qoysaq daha düzgün olar. Və deyirəm ki, mənim sənin təklif etdiyim sənin etdiyin təkliflə bağlı düşünməyə biraz vaxta ehtiyacım var. Yəni burada little olsa inkar mənalıdır və bizim cümləmizin mənası düz çıxmır. Bizə təsdiq məna lazımdır. Ona görə a little deyəcəyik. 63-də. Did you see film on television or at the cinema? On TV bildiyimiz kimi ifadədir. Yəni on television və yaxud da on TV bunların qabağında artikl işlənmir. Ona görə yeni, anı, deyini çıxırıq. Film də sayıla bilir. Qabağında e artiklə, d artiklə işlənə bilər. Və mən deyirəm ki, sən kinoteatrda və yaxud da televizorda olan filmi görmüsən. Orada bir filmdən yox, hansısa bir filmdən söhbət gedir. Dəqiqdir. Çünki elə belə filmdən danışsa, hə onda e artikli qoyarsan. Amma deyir ki, televizorda və yaxud da kinoteatrda bu filmi görmüsən, həmin bu filmi görmüsən, onu soruşur. 64-də. Our children go to school by bus. Birincisi by busda biz bilirik ki, avtobus, maşın kimi nəqliyyat vasitələri ilə mənasında by ilə işlənəndə qabağında artikl yazılmır. Burada deyirəm ki, bizim uşaqlar avtobusa gedirlər də məktəbə. Deməli, boş çoxluq olacaq. Həmçində school sözü, məktəb sözü. Orada uşaqlar neyini təhsil alır? Bax, şagirdlər olsa, uşaqlar olsa, sonra müəllimlər olsa, onlarla da bu school'un qabağında z artikli olmaz. 65'te yəni mütəmadi olaraq oraya gelip gələn insanlar varsa orada artikl olmur artıq. Invent of computer mouse was Dove Angel Bart. Deməli, mouse sözü də sayılır, invent də sayılır, boş çoxluq olmaz. Sonra baxaq. Deyirəm ki, kompüter o siçanın ixtiraçısı. Deməli, baxırıq ki, burada bir ixtiraçısı yox, ixtiraçısı, yəni burada dəqiq bir şey var. Mən ümumi danışmıram ki, yəni ən invent edeyim. Ona görə C variantda olmaz və eynən hər hansı bir kompüter mousundan söhbət getmir də. Ümumi istifadə olunan kompüter mousundan söhbət gedir ki, onu kimi kəşf edildi, kimdir ixtiraçısı? Bu şəxsdir. Cavabımız olacaqdır. 66-da It was cold winter morning on first Monday in January. Deməli, baxırıq ki, normalda bu winterdir, summerdir, springdir, autumndur, bu kimi fəsil adlarında qabağında artikl gəlmir. Sifət yazılsa, e artikli yazıla bilər, en artikli gələ bilir. Və hansısa ili məsəl üçün yazından payızına söhbət gelirsə, onda da z artikli gələ bilər. Burada isə elə bir şey yoxdur, ona görə bunu çıxırıq. Sonra baxırıq ki, first nədir? Sıra sayı, sıra sayılarında qabağında nə işlənir? D artikli. 67-də. 67-də. Washington State in the Pacific Northwest region of the United States, which is bordered on west by Pacific Ocean. Deməli, baxırıq ki, state sözü sayıla bilir. Sayıla bilən isim boş çoxluğuna yazılmaz. Ona görə bunları çıxırıq. Və burada nə var? Burada Washingtonu bizə yəni təqdim edir ki, Birləşmiş Ştatların şimal-qərbi regionunda yəni Sakit Okean tərəfdə bir state'dir. Yəni burada təqdim etmə cümlələrində biz z artikli yazmır. Ona görə səhvdir. Bu da ki, zaten bilirik ki, coğrafi cəhətlərin qabağında e artikli yox, biz z artiklinin işləməsini öyrənir və onunla işləməməsini öyrənirik. On the west, in the north bu kimi ifadələrdə də z artikli həmişə gəlib durur. Sonra 68-də The United States of America is third most populous country in world. Third nədir? Sıra sayı. Word nədir? Təkvarlıq. Hər ikisində z artikli olmuş olacaq. 69-da Mount Fuji located on island of Honshu is highest mountain in Japan. Highest nədir? Sifətin üstünlüyü. Burada da deməli island sözü də görürük ki, sayıla bilən isimdir. Mən onu boş çoxla yazmaram. Həm də ki, nə var burada? Oflu birləşmə var. Elə belə adadan yox, Honshu adasından söhbət gedir. Ona görə ikisinə z artikli gəlib duracaq. Oflu birləşmədə z artikli yaza bilərik.
Sonra 70-də longest sifətin üstünlüyü idi. Word-dəki tək varlıqda yenə burada da hər ikisinə Z artikli gəlmiş olacaq. Belə bugünlük bu qədər. Ümid edirəm ki, video sizin üçün faydalı oldu. Bəyənməyi, rəy yazmağı unutmayın. Mən çalışacağım ki, sıra-sıra bütün mövzuları izah edeyim. Amma ki, hər hansı mövzuna daha tez izahının gəlməsini istəyirsinizsə, rəy bölməsinə də yaza bilərsiniz. Hələlik özünüzə yaxşı baxın. Görüşənədək.